İnfo bölgə xəbərləri ilə davam edir. Bərdədə kəndlərin qazlaşdırılması işləri davam etdirilir. Dünya Azərbaycanlılarının Həmrəlik günü və Yeni il bayramları ərəfəsində daha iki kəndə Emirli və Darğalar kəndində mavi yanacaq verilib. Bu münasibətlə rayon ictimaiyyətinin və sakinlərin iştirakı ilə sözü gedən kəndlərdə mərasim keçirilib. Kənd sakinləri bayram ərəfəsində bu gözəl töhfəyə görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Tədbirin sonunda təbii qazın verilməsini bildirən rəmzi məşəl alovlandırılıb. Qeyd edək ki, İmirli və Darğalar kəndinin qazlaşdırılması zamanı ümumilikdə 20 km uzunluğunda müxtəlif diametrli polietilen borulardan istifadə edilib.